xanımlarımız, həyatımızda bir dəfə özəl bir gün yaşayırıq, o da bizim toy günümüz. Toy günümüzdə isə özəl geyim istəyiriksə, o zaman artıq noyabr ayının 2-sindən Moon Bridal Gallery sizin sevdiyiniz və seçdiyiniz məkan olacaq. Milli Aviasiya Akademiyasının düz yanında yerləşən Moon Bridal sizin köməyinizə gələcək, çünki burada olan gəlirliklər özəlliklə xaricdən gətirilir və hər biri hər bir xanımın zövqünə uyğundur. Təkcə geyimlərimiz deyil, özəlliklə xanımımızın makyajı və xüsusilə də xoşbətən xanımın əl işi olan özəl taclar məhz burada sizə təqdim olunacaq. Çünki özəl günümüzdə hər bir xanım bir şəhzadədir. Onun şəhzadəsinin isə bariz nümunəsi isə başında olan özəl bir tacdır ki, bu tac xüsusilə hər bir xanım üçün özəl hazırlanır. Gəlinlik geyimi, makyaj və özəlliklə də sizə xüsusilə hazırlanmış tac hər bir xidmət cəmi 300 manatdan başlayan qiymətlə. Məncə çox mükəmməl bir qiymətdir və bu qiymətdən yararlanmaq üçün günü bugün artıq bizim məkana müraciət etmək gərəkdir.